Bismillahirrahmanirrahim. Salam əziz izləyicilər. Bu günləri sizlərə 32-ci dərsi keçəcəm. Allah sizləri müvəffəq eləsin. Başlayaq dərsə. Əd-dərsü səni və sələfun. 32-ci dərs. Əl-əməlu 2. İş 2. Yəni ikinci hissə, keçən dərsin ardında bu. Fatimətu imraətun nəşitətun. Deyir ki, Fatimə fəal qadındır. Fəal qadındır. Mətə zəvcühə qablə sənətəyin. Deyir, onun əri, onun yoldaşı 2 il əvvəl öldü. Və tərəkə ləhə səlasətə bəninə və ərbə bənətin. Bıraxıb getdi, yəni bıraxıb getdi 3 oğlan və 4 qız. 4 qız. Yəni qoyub getdi də, yəni onun üçün burada yazılıb, onun üçün, yəni qoyub getdi. Yəni dünyasının dəyişəninə sonra, yəni ki, yəni o uşaqlar, yəni onun öhdəliyində qaldı. Yəni o mənadadır. Dünyasının dəyişəndə, yəni 3 oğlan və 4 qızla, yəni ki, onu qoyub getdi. Yəni ki, dünyasını dəyişdi. Yəni o mənadadır. Sonra Ardizan deyir ki, "Və tərəkə ləhə mələn qalilən." Biraz da pul qoyub getdi. Biraz da pul qoyub getdi onun üçün. Pul qoyub getdi. Yəni dünyasını dəyişəndə, yəni biraz da ondan qalan, yəni pul. Yəni nə vacib, yəni o nəzərdə tutulur. İntəhə bə'də şəhrəyn. 2 aydan sonra qutardı. Nə qutardı? Yəni söhbət puldan gedirdilər. Yəni 2 aydan sonra pul qutardı. Yəni bu məna, yəni başa salmaq istəyir bu cümlə ilə. Fəkkərat Fatimətu kəsiran. Fatimə çox fikirləşdi. Fəkkərat Fatimətu kəsiran. Fatimə çox fikirləşdi. Hiyələ ənə məsulətun ən ailətin kəbirətin. Deyir ki, o indi ailənin böyük məsuliyyətin daşıyır. Böyük məsuliyyətin daşıyır. Və hiyə lə təmliku şeyən minəl məl. Vahiyyə, yəni deyir ki, vahiyyə lə təmliku şeyən. O indi puldan bir şeyə sahib deyil. Yəni pul qalmıb, yəni o puldan indi bir şeyə sahib deyil, yəni pul qutarıb. Sonra Ardizan deyir ki, كيف تعيش كيف تعيش عائلتها دير necə yaşasın onun ailəsi necə yaşasın onun ailəsi ماذا تقول nə yesin وماذا تشرب və nə içsin və məzə təlbəsu və nə geyinsin. Təzəkkərat Fatimətu zəvcəhə və bəkət. Təzəkkərat yadına saldı. Fatimə zəvcəhə yoldaşını ərinin yadına saldı və bəkət və ağladı. Keçmiş zamanı, bəkət.
في الصباح ذهبت فاطمة إلى مصنع الملابس. Səhərdə getdi Fatimə paltar fabrikinə. Yenidən oxuyaq bunu. Fissəbəxi zəhəbət Fatimətu ilə məsnəil mələbis. Səhərdə Fatimə getdi, geçmiş zaman. Paltar fabrikinə və qabələt müdirəl məsnə və fabrikin müdiri qarşıladı, yəni Fatiməni qarşıladı, qabələt. Görürsünüz, qadın cinsində gəlib, yəni söhbət Fatimədən getdiyinə görə onu qabələt. Qarşıladı. Və əxbərtuhu bir müşkilət hə. Və xəbər verdi ona öz bir müşkilət hə. Öz yəni çətinliyindən, yəni problemindən. Və tələbət minhu ən yusaidəhə. Və tələb etdi ondan ki, kömək etsin ona, yəni Fatimiyə. Tələbə min həl müdiru ən tə'tiyə illəl məsnə'i qadən li tətəsəlləməl amələ. Müdür tələb etdi ondan. Müdür tələb etdi ondan ki, gəlsin fabrika. Fabrika sabah, yəni səhər sünün, işin qəbulu üçün, linədi üçün, işin qəbulu üçün. Cəəd mübəkkirətən iləl məsnə. Erkən, yəni erkən vaxt, yəni səhər erkən vaxtı gəldi fabrika, yəni tez gəldi. Və bədəət əmələhə və öz işinə başladı. Bədəət əmələhə, öz işinə başladı. Kənət səidətən ciddən. Çox xoşbəxt idi. Çox xoşbəxt idi. Fəhiyəl ənə təstəti'u ən tüsaidə ailətəhə. Və o indi bazarır ki, örgədir yəni ailəsinə. Örgədir ailəsinə. Yox, burada yəni mən səhv tərcümə elədim. Üzr hesab edin. Deyir ki, fəhiyyəl ənə təstəti'u və o indi bazardı, bazardı. Ən tüsaidə bazardı ki, kömək edir ailəsinə. Tüsaidə ailətəhə, kömək edir ailəsinə. İstətəət Fatimətu ən tuallimə əvlədəhə. Fatimə bazardı, örgətdi övladlarına. Örgətdi övladlarına. Fəsara əhəduhum tabibən. Onlardan biri, fəsara əhəduhum, onlardan biri həkim oldu. Və səni mühəndisən. Və ikinci mühəndis və səlisu zabitən və üçüncü zabit oldu. Burada aralıdan çəkək.
gördüyünüz kimi uşaqları görsədir. Sonra burada müdürlə diyaloğu görsədir, söhbətini görsədir, fabrikdə işləməni görsədir. Şəkildə yəni o prosesləri burada görsədir. Bunu mən aralıdan çəkirəm ki, bunun ekran şəklin rahat çəkib, yəni bunu köçürdə biləsiniz və yaxud printerdən çıxarda biləsiniz. Bu günlük bu qədər. Allah sizləri müvəffəq eləsin. Assalamu alaykum və rahmetullahi və bərəkatuhu.